torpaqların vətən keşiyində duran oğullar. Duran oğullar. Uğurda davam edik bu torpaqların vətən keşiyində duran oğullar. Heç vaxt unutmadık, unutmayız düşməni kimi qovan oğullar. O tüneyi təksiyətə son qoyanların haqqını ödəyə bilməyəcəyik. O tüneyi sən etdik, eğer yedik, bir də qaybana dönməyəcəyik. Allah bütün şərtlərdə rəhmət edəsin. Bugün bu şehri Sumqayıt şəhəri Bibunoğlu Məmmədov Rəhman Natiq olduğuna ünvanlayıram. Dinlə məni, düşün biraz. Minlərin son nəfəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an. Çəksə də çox uzun zaman. Düşmənə dilədən aman. O ordunun məhkəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruş. Məni bilənlərdən soruş. Cəsarətli, o məhd duruş. Kimsə tez unudulmuş, o hərbin hatirəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan uşağın, mən yetim qalan uşağın, mən odu sönmüş ocağın, mən namusu Qarabağın, Şah babanın nəvəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Həmin şəhidin səsiyəm. Burada oturan bütün şəhid analarına səbir diləyirəm və hər birinin əllərindən öpürəm. Bir dənə də şeir demək istəyirəm. Bugün şəhadətə yüksəlmişəm mən. Tək bölünməsin qoy ana vətən. Ruhum sizinlədir, köçübdür bədən. Qoymadım düşməni girsin yurduma. Fəxr oğlunla ağlama anam. Şərlik ən uca zirvədir inan. Bunu təsdiq edir müqəddəs Qur'an. Mən ona əl çatmaz zirvəyə duran. Cənnəti bəxş edib Rəbbim quluna. Fəxr elə mənimlə ağlama anam. Vətəni canımdan üstün vermişəm. Xalqın tərəfindən mən sevilmişəm. Türkən bir ölmüşəm, min dirilmişəm. Qəhrəman deyirlər sənin oğluna. Fəxr elə mənimlə ağlama anam. Xalqıma son sözüm bu gün o hayət. Ailəmlə torpağın sizə əmanət. Tanrı şəhidinə veribdir qiymət. Üzü ağ edirəm mən hüzuruna. Fəxr elə oğlunla ağlama anam.